Qeyd almış prezidentliyə namizəd İqbal Ağazadə. Buyurun. Axşamınız xeyir, möhtərəm televiziya tamaşaçıları, dəyərli seçicilər, hamınızı bir daha xoş gördük. Bu bizim seçki təbliğatı dönəmimizdə sondan ikinci çıxışımızdır və artıq gələn çıxış son çıxış olacaq. Buna görə də mən üzümü Azərbaycanın ən sosial cəhətdən müdafiəsiz, yurdunu yuvasını itirmiş, torpağına həsrət qalmış təbəqəsinə, zümrəsinə tuturam. Bu Qarabağ qaçqınlarıdır, yurdunu yuvasını qoyub gəlmiş Azərbaycan vətəndaşlarıdır. Mən bu dərdi sizin qədər yaşamışam, əslən mən də Qarabağlıyam və bütün problemlərin hamısını sizinlə birlikdə yaşamışam. Qaçqınçılığın da nə olduğunu bilirəm, şəhidliyin də nə olduğunu bilirəm, yurd yuva həsrətinin nə olduğunu da bilirəm. Təəssüflər olsun ki, keçən 20 il ərzində Azərbaycanın bu problemi həll olunmayıb. Bu problemin həll olunması üçün gərəkilən vasitələrin heç biri bugün geniş şəkildə müzakirə olunmur. Azərbaycanın səlahiyyətli dövlət qurumları bunu müzakirə etmir. Azərbaycan qaçqınlarının nə zaman yurduna qayıdacağı haqqında Azərbaycan vətəndaşlarına, məcburi köçkünlərə bir informasiya verilmir. İldən ilə növbəti illərə ötürülərək Azərbaycanda hər bir qaçqın həsrətlə dünyasını dəyişir. Bugün artıq nə Ağdamda, nə Şuşada, nə Cəbrayıl, Qubadlı, Zəngilan, Kəlbəcər, Laçında, nə Füzulidə, nə Xankəndində, Xocavənddə bizim insanlar doğulmur. Bugün Baharlıda doğulur, bugün Bənövşəlidə doğulur, bugün Dörd Yolda doğulur, Biləsuvar Çadır şəhərciyində, Qayıdışda, Zobucuqda doğulur. Və bu doğulan vətəndaşlarımızın hamısı artıq 20 ildir ki, torpaqlarını, ata-babalarının onlara əmanət qoyduğu torpaqların heç birini görmür və yaşlı nəslinin hamısı dünyadan köçür. Nə etməli, bu şəkildə nə qədər davam etməlidir? Neçə nəsil bundan sonra gözləməlidir ki, bizim o torpaqlar geri qayıtsın? Neçə nəsil gözləməlidir ki, öz kəndinin adını bir gün şəxsiyyət vəsiqəsinə yazdıra bilsin? Neçə nəsil gözləməlidir ki, bugün kitablardan oxuduğu Azərbaycanın o dilbər güşələrinin adlarını gördüyü, eşitdiyi adların hamısını bir gün ayaqları, qədəmləri dəysin və bir gün orada qurub yarada bilsinlər. Heç kim beynəlxalq aləmin, dünyada baş verən proseslərin, geopolitikanın və xarici dövlətlərin buradakı yaratdıqları çətinliklərdən, işğal amilindən danışmasın. Bunu hamımız bilirik. Amma hər bir dövlətin vəzifəsi ondan ibarətdir. Hər bir hakimiyyətin vəzifəsi ondan ibarətdir ki, məhz mənsub olduğu dövlətin Azərbaycanımızın ərazi bütövlüyü təmin olunsun. Bunun üçün ərazi bütövlüyünü təmin etmək üçün illər, 10 illər, bəlkə bundan sonra davam etsə 30 il, 40 ildə gərək deyil. Bunun üçün yetərlidir ki, yeni bir nəfəs, yeni bir yanaşma proseslərə fərqli müstəvidən toxuna bilən və o müstəvidə proseslərə, problemləri həll edə bilən yeni bir komanda, yeni bir hakimiyyət formalaşdırılsın. Üzümü qaçqınlara tuturam, məcburi köçkünlərə tuturam. Əziz həmvətənlərim, əgər bundan sonra 20 ildə vətən həsrəti, yurt həsrəti, qəbirlərinizin, doğmaların ziyarətini doğrudan da görmək istəyirsinizsə, bu seçkilərdə hamınızı elliklə səs verməyə çağırıram. Mən üzümü bütün işğal olunmuş torpaqlardan qovulan yurtdaşlarımıza tuturam. Mən Bərdəlilərə, Ağcabədlilərə, Tərtədlilərə, Göranboylulara, Beyləqanlılara müraciət edirəm. Siz bütün bunların hamısını görmüşsünüz. Siz o müharibənin ağrı acısını çiyinlərinizdə, ürəyinizdə yaşatmışsınız. Mən bütün Azərbaycan xalqına müraciət edirəm. Hər bir Azərbaycan xalqının içərisində bugün bir Qarabağ həsrəti var, bugün bir Qarabağ niskili var. Hər bir ailə ən azı şəhid verib və ya müharibədə iştirak edən müharibə veteranı əlil olan ailə üzvü, itkin düşən ailə üzvü var. Hər birimizə toxunub. Hər birimiz Azərbaycanın bayrağının Xankəndində, Şuşada dalğalanması üçün mütləq və mütləq problemlərimizi 20 il həll edə bilməyən bu hakimiyyətə, bu seçkidə yox deməyi bacarmalıyıq. Yox deməyi bacarmalıyıq ki, bayrağımızı Şuşada dalğalandıraq. Yox deməyi bacarmalıyıq ki, biz Xankəndində Azərbaycanın dövlət atributlarını ucalda bilək. Biz Azərbaycanın ərazi bütövlüyünü təmin etmək üçün Azərbaycanın problemlərini daxildən və xaricdən kifayət qədər bilən yeni bir hakimiyyətə səs verməliyik. Mən bütün Azərbaycanlıların hamısını Gəncədən tutmuş Şəkiyə, Qubadan tutmuş Lənkərana, Mil, Muğan, Aran bölgəsinin hamısını bu birliyə, Azərbaycanın ərazi bütövlüyünü təmin edə biləcək, hakimiyyət qura biləcək bir
ümid hakimiyyətinə səs verməyə çağırıram. İnanıram ki, hər bir Azərbaycanlı, içində Azərbaycanın bütövlüyünü yaşadan hər bir soydaşımız bu çağırışa səs verəcək. Bu dərdi köçkünlər daha ağır yaşayıb. Bir daha üzümü məcburi köçkünlərə, qaçqınlara, qərb Azərbaycanlılara, naxçıvanlılara tutub deyirəm. Hər birimiz bu dərddən, bu acıdan kifayət qədər pay almışıq. Bu acılara, bu dərdlərə son vermək, bunları dayandırmaq istəyiriksə, mən burada konsepsiya sahib da necə həll edəcəyimi demirəm. Bu mənim səhifəmdə də var, bizim blogda da var. Bundan hər bir Azərbaycan vətəndaşı tanış ola bilər, kütləvi informasiya vasitələrində çap olunub. Mən sadəcə çağırış edirəm. Çağırış edirəm ki, Azərbaycanımızın dövlət atributlarını Azərbaycanın hər bir qarşında dalğalandırmaq üçün bu seçkidə mənə səs verin. Səs verin ki, bu hakimiyyətin edə bilmədiyi, həll edə bilmədiyi problemləri çox qısa zamanda həll edək, Azərbaycanımızı Cənubi Qafqazın gerçək lider dövlətinə çevirək, Azərbaycanın dünyadakı yerini möhkəmləndirək. Hamınızı 9 oktyabrda mənə səs verməyə, Ümid Partiyasının namizədinə səs verməyə çağırıram. Təşəkkür edirəm. Qeyd almış prezidentliyə namizəd İqbal Ağazadə ayrılan təşviqat vaxtı bitdi.